Bugün Səs qazetinin redaksiyasında gənclik parlaq gələcəyimizdir mövzusunda dəyirmi masa keçirilib. Dəyirmi masada çıxış edən gənclər ümumili lider Heydər Əliyevin əsasını qoyduğu gənclər siyasətinin bugün Prezident İlham Əliyev tərəfindən uğurla həyata keçirildiyini və Prezident İlham Əliyevin ətrafında sıx birləşərək ölkənin tərəqqisi naminə var qüvvə ilə çalışdıqlarını diqqətə çatdırıblar. Dəyirmi masaya aparıcılıq edən Səs qazetinin əməkdaşı 2 fevral gənclər gününün əhəmiyyətini vurğulayaraq bugünün Azərbaycan gənclərinin həyatında oynadığı roldan bəhs edib. Çıxış edən Qaçqın və Məcburi Köçkün Gənclər Təşkilatının sədri Vüqar Qədirov 1996-cı ilin fevral ayının 1-də gənclərin Ulu Öndər Heydər Əliyevlə görüşündə onun da iştirak etdiyini diqqətə çatdırıb. O qeyd edib ki, həmin günü heç vaxt unutmayacaq. Biz bu gün deyə bilərik ki, Cənab Prezidentimiz tərəfindən həyata keçirilən gənclər siyasəti nəticəsində gənclərin qeyd etdiyim ki, bütün sahələrdə inkişafı ilə bağlı, təhsili ilə bağlı, istedadlı gənclərin aşkarlanması ilə bağlı, xaricdə təhsil alan tələbələrə dövlət qayğısının göstərilməsi, artırılması ilə bağlı, regional sosial iqtisadi inkişafı dövlət proqramında gənclərlə bağlı xüsusi yerlərin ayrılması, gənclər evlərinin tikilməsi, ümumiyyətlə Azərbaycanda keçirilən beynəlxalq miqyaslı idman yarışları, Eurovision musiqi müsabiqəsinin Azərbaycanda keçirilməsi də, ümumiyyətlə bu keçən 2015-ci ildə birinci Avropa oyunlarının Azərbaycanda keçirilməsi də məhz onu deməyə əsas verir ki, bu illər ərzində aparılan gənclər siyasətinin tövbəsi və nəticəsi idi ki, Azərbaycan gəncləri o uğurları qazanıb bu yarışların Azərbaycanda keçirilməsini təmin etdilər. Tərxis olunmuş hərbiçilərin gəncləri maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli bildirib ki, Azərbaycan gəncləri ölkədə gedən ictimai siyasi, sosial mədəni və digər sahələrdə də yaxından iştirak edərək öz uğurları ilə seçilir. Bu öndə həmşə gənclərin təsirindən və fiziki hazırlanma çox böyük önəm verib. Azərbaycanda idmanın inkişafına böyük dəstək vermişlər, əsabətlər tövbə. Cəmşik Naxçıvansı qadına hərbi lisiyə yaratdır. Hərbi xidmətdə zabit kimi xidmət edilməsini təmin etdik. Azərbaycanda o vaxtda orduda zabit kimi xidmət edənlər sayı barmaq sayına idi. SSR-in ali hərbi məktəblərini Azərbaycanlılar göndərdi. Həmin SSR-in adında depressiya qurbanı Cəmşir Naxçıvanskının adı oldu. Naxçıvanskılar nəslindən olan bir generalın adı verməyə də Azərbaycana olan diqqətini göstərsin. SSR-in ali yerlərində bu məktəblər Suvorovun adını daşıyırdı, digərlərin adını daşıyırdı. Amma Azərbaycanda məhz Cəmşir Naxçıvanskının SSR adlandırılması özünü onu göstərsin. Yeni Azərbaycan Partiyası Suraxanı Rayon Təşkilatı Gənclər Birliyinin sədri Kənan Kərimov qeyd edib ki, Yeni Azərbaycan Partiyasının gəncləri olduqları üçün qürur duyurlar. Dəfələrlə söhbətlərimizdə, yığıncaqlarımızda Yeni Azərbaycan Partiyasının gənc olaraq nə etməli olduğumuzu, necə davranmalı olduğumuzun fərqindəyik. Çünki siz böyüklərimizin dilindən eşitdiyimiz, ümumi liderin vətən sevgisini, o cümlədən Cənab Prezidentin vətənə bağlılığını, məhəbbətini biz dərk edirik və bu bizim üçün bir məsuliyyətdir. Azərbaycan bizim üçün nədir? Azərbaycan bayrağı bizim üçün nə olmalıdır? Biz Azərbaycan bayrağına onu sevən, onu qoruyan, onu yoxlardan var etmiş kimi sevməyin məsuliyyətini dərk edirik. Bu günləri əgər bizim himnimiz sərhədlərdə, digər ölkələrdə işlidirsə, biz bunun qürurunu yaşamalıyıq. Bugün əgər bizim bayrağımız Xəzərdən başqa, dünyanın başqa dövlətlərində dalğalanırsa, o zəfərlə dalğalanırsa, biz bunun qürurunu yaşamalıyıq. Yeni Azərbaycan Partiyası Suraxanı Rayon Təşkilatı Gənclər Birliyinin İdarə Heyətinin üzvü Arzu Həsənzadə bildirib ki, MDB məkanında o cümlədən də Avropada ilk dəfə məhz Gənclər Günü Azərbaycanda qeyd edilib. Avropa ölkələri arasında ilk dəfə olaraq Gənclər Günü məhz Azərbaycanda keçirilmişdir. Hətta BMT-nin qəbul etdiyi qərardan belə öncə bu qərar qəbul olunmuşdu. Bu da təbii ki, Ulu Öndərimiz Heydər Əliyev tərəfindən idi. Onun gənclərə göstərdiyi qayğı, diqqət bu özünü tarixin bütün səhifələrində göstərir və biz əlbəttə ki, buna görə çox sevindik. Və bu məsələləri qeyd etməkdə məqsədim nədir? Qeyd etməkdə məqsədim odur ki, Azərbaycan hər zaman tarix boyu öz Azərbaycan xalqı, milləti, öz qabaqçıl addımları ilə, Azərbaycan gəncləri öz yenilikçi fikirləri ilə hər zaman dünya ölkələri arasında
seçilibdir. Azərbaycan Gənc Alim, Aspirant və Magistrlar Cəmiyyətinin sədri, fəlsəfə doktoru İlqar Orucov isə qeyd edib ki, Azərbaycanda gənclər siyasətinin formalaşması məhz Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişi ilə bağlıdır. Məlum məsələdir ki, Heydər Əliyevin hakimiyyətə gəldiyi dönəmdən sonra əsası qoyuldu və mən xatırlayıram, yəni biz bu siyasətin içində böyüdük, bu siyasətin içində neçə ildə fəaliyyətimizi göstərdik. Bu siyasət əslində bizim fəaliyyətimizin konturlanıcısıdır. Çünki Milli Lider Azərbaycan gəncliyini ilk növbədə öz çıxışlarında, tövsiyələrində obrazla bizim üçün model olaraq olmuşdur. Və o model ondan ibarət edir ki, Azərbaycan gəncliyi ilk növbədə milli dəyərlərə bağlı gənclik olmalıdır. Azərbaycan gəncliyi vətənini, xalqını sevən gənclik olmalıdır. Digər tərəfdən Azərbaycan gəncliyi dünyada gedən prosesləri içində onlardan nəticə çıxarmaq, onları idarə etmək qabiliyyətində olmalıdır. Yəni, bilikli, intellektual savadlı gənclik olmalıdır. Sonda dəyərli masa iştirakçıları mövzu ətrafında diskussiya aparıblar. Kübra Bayramova, İntizarə Məmmədova, Orxan İlxanlı, Səs TV.